Bakının Səbail rayonunda 4 maşın qəzaya uğrayıb. Hadisə Mehdi Hüseynzadə küçəsində yol ayrıcında qeydə alınıb. BMW markalı maşın sürücünün sükana nəzarəti itirməsi nəticəsində aşaraq yol kənarında dayanan Mercedes Kalinwagen markalı maşına çırpılıb. Hərəkətsiz vəziyyətdə olan Mercedes yol kənarında dayanan Toyota və Chevrolet markalı maşınlara dəyib. Zərbənin gücündən BMW yararsız hala düşüb və sürücüsü xəsarət alıb. Fakt araşdırılır.